Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman səhərin efirindən hər birinizi salamlayırıq. Bayram həftəsinin son günlərini, istirahət günlərini rəsul yaşayırıq. Düşünürəm ki, hazırda ekran qarşısında bizi izləyən dostlarımızın da əhval ruhiyyəsi gözəldir. Çünki bayrama gözəl başlamışıq, gözəl əhval ruhiyyədə başlamışıq və ümid edirik ki, elə bu əhval ruhiyyə davam edir. Bəli, Könül, sən də sabah xeyir, biz izləyən tamaşaçılar da sabah xeyir olsun. Bəli, sən demişkən, bayram ab havası hələ də daxilimizdə qalıb, bayram ab havasındayıq. Gözəl Novruz bayramı qeyd elədik. Necə keçirdin, Rəsul? Mən yaxşı, necə deyim, yəni istirahat baxımından və elə həmçinin bayram ab havasından ümumiyyətlə gözəl qeyd etdim. Əlbəttə ki, Novruz bayramı ən sevdiyim bayramlardan biridir həm də. Hər birimizin sevdiyi ən gözəl bayramlardan biridir. Odur ki, əziz dostlar, elə gözəl başladıq həftəni, həftə sonunu da gözəl keçirəcəyik. Elə bu baxımdan da, Rəsul, gözəl bir proqram tamaşaçılarımıza vəd edə bilərik. Çünki maraqlı qonaqlarımız var, müxtəlif mövzuları yenə əhatə edəcəyik. Və bayramdan danışırıqsa, bayram həftəsindən danışırıqsa, Rəsul, düşünürəm ki, tamaşaçılarımızın bir çoxu bu həftəni gözəl keçirirlər, amma həftə sonu gələn həftəyə hazırlaşırlar. Bu da xüsusi həm psixoloji baxımdan, həm deyərdim, hər bir baxımdan özümüzü gələn həftəyə hazırlayırıq. Artıq yəni iki gün qalıb. Çünki iş günü başlayır, bəli, çox qısa bir müddət qalıb. İki gün fasıldan sonra artıq 28-i rəsmi iş günüdür və bütün işləyən insanlara da o işində, fəaliyyətində uğurlar arzu edirik. Və iş günü yaxınlaşanda hər birimizi xüsusi bir təlaş bürüyür. Xüsusən də deyərdim xanımları, çünki bayram həftəsində o müxtəlif təamlar hazırlanır, yeməklər bişirilir, qonaq gedirik, qonaq dəvət edirik. Odur ki, artıq çəkilər də öz yerini tutur və daha sonra biz bu çəkidən necə xilas olacaq deyə fikirləşirik. Bəli, xanımların işi çətindir, sən demişkən. Məncə ona düzgün çəkildə sən demişkən, idman edərək əməl etsələr, İnanmıram, artıq çəkin sahibi olsunlar. Elə bu baxımdan da müəyyən tövsiyələr verə bilərik. Əslində, mütəxəssislərin tövsiyələri də, əziz dostlar, nə edək ki, artıq çəkidən azad olaq, bayramdan qalan o kiloları necə verək? Bunun üçün düzgün qeyd elədim, mütləq idmanla başlamaq lazımdır. Eyni zamanda pəhriz də tutmaq mütləqdir və qidalanmamıza düzgün əməl etməliyik. İlk növbədə müəyyən yeməkləri rasiondan yavaş-yavaş artıq çıxartmaq lazımdır ki, və bununla yanaşı idman etməkdə məsləhətdir. Ən azı gün ərzində, Rəsul, yarım saat, 45 dəqiqə müəyyən idman hərəkətləri ilə başlaya bilərik. Bəli, sən ümumiyyətlə, hər həftə bu tövsiyələrini tamaşaçılara çatdırsan, sən demişkən, qida rejimini düzgün tətbiq etmək, həqiqətən onları düzgün tətbiq edəndə, İdman, qida və yuxu rejimini düzgün tətbiq edəndə insan istədiyi çəkidə qala bilər. Bəlkə də, Rəsul, bir çoxları düşünür ki, necə idman edək? Çünki o müəyyən müddət evdə olanda, yenidən istirahətə öyrəşəndə, daha sonra yenidən işə adaptasiya olunmaq və yaxud idmana başlamaq biraz çətinlik yaradır. Bəli, sanki bəziləri sanki düşünür ki, fiziki məşğul olsa yorular. Amma düşünmür ki, məsələn, fiziki məşğul olduqda enerji də artımı ola bilər. Çünki fiziki və psixoloji durumu balansı eyniləşdirmək üçün, bunun üçün psixoloji düşündükcə beyin yorulduğu zaman fiziki də məşğul olub, həmin o balansı qorumaq məncə düzgün məsləhətdir. Məsələn, ilk məsləhətimiz nə ola bilər? Yürüşə çıxa bilərlər dostlarımız. Səhər, bu səhərdə deyərdim, hava çox yaxşıdır, əsil yürüş havasıdır, gəzmək havasıdır. Ən azından 15 dəqiqə, 20 dəqiqə buna zaman ayırmaq olar. Hələ ki, istirahət həftəsindəyik, dostlarımız məsələn işə tələsmirlər, məktəblər bağlıdır. Həm istirahət həftəsi, həm də üzü istilərə gedir. Yəni, yürüyüş üçün əlverişli zamandır, deyərdim, mövsümdür. Bəli, zallara gedən, müəyyən o trenajorlardan, alətlərdən istifadə edənlərə isə müəyyən məsləhətlərimiz olacaq. Bu mütəxəssislərin, əziz dostlar, tövsiyələridir. Necə edək ki, sağlam şəkildə arıqlayaq, ən azından qaçışla dedik, başlaya bilərik. Qaçışla bizdə etdiyimiz zaman, qaçış hərəkətlərini etdiyimiz zaman müəyyən səhvlərə də rəsul yol veririk. Xanımların bir çoxu bu səhvləri deyərdim edirlər. Yəni, ilk başladıqları zaman möhkəm qaçmaqla başlayırlar ki, əslində bu orqanizmi gücə salmaq deməkdir, ziyanlıdır. Odur ki, 2-3 dəqiqə hərəkətlə, daha sonra isə bir yarım saat isinmə hərəkətindən sonra qaçmaqla artıq çəkidən də xilas olmaq olar. Və ondan da əlavə, Könül, mən deyərdim, ümumiyyətlə, bəzən az çox məlumatlı olduğu üçün də krasovkaları da düzgün seçmirlər. Yürüyüş ayaqqabısını düzgün seçmirlər bəzən. Mən baxıram, izləyirəm, məsələn, adələ biz Milli Bulvar Parkında. Orada xeyli sayda səhər vaxtı qaçan insanlar var, yürüyüş edən insanlar. Onların da krasovkasına baxdığım zaman, məsələn, trenajör krasovkasını yürüyüş zamanı istifadə edirlər. Onlar da seçmək üçün
düz esmeler daha məqsəd uyğundur deyərdim. Sanki yani kaçış xətrinə kaçmaq düzgün deyil. Onda heç bir nəticə olmaz. Mən deyərdim təqvimə keçək Gönül. Əslində xəbərlərimiz də var Rəsul. Təqvimə keçəcəyik. Məncə tələsməyək müəyyən xəbərləri tamaşaçılarımızın diqqətinə çatdıraq. Çünki dünən çox maraqlı oyunlar keçirildi. Bəli, bəli. Bilirəm ki, azarkeşlər səbirsizliklə gözləyirdi, xüsusən Türkiyənin oyununu. İzləmə imkanın oldu mu? Mən bəli izlədim. Heyf ki, məğlubiyyət yaşadı Türkiyə millisi. Elə həmçinin İtaliya millisi də, Almanya millisi də. Ümumiyyətlə, sən bu oyuna yaxşı necə bir baxışdan əslində, hər birimiz qələbə gözləyirdik Türkiyədən. Xüsusən, Burak Yılmazın o penaltını qaçırtması, deyərdim ki, bütün azarkeşləri məyus elədi. Yəni, əgər o penaltı vurulsaydı, bərabərlik və ola bilərdi ki, hələ qrupdan da çıxmış olardı. Türkiyənin növbəti mərhələdə də görə bilərdik. Özü də çox təhlidir və biz təsir edib ki, oyuncu kariyerasını, millidə kariyerasını bitirmək qərarı verir. Dünən oyundan sonra çünki belə bir açıqlama verdi və qeyd edir ki, bu onu çox məyus edir və düşünür ki, elə oyunun məğlub olma səbəbləri də məhz onun penaltını qaçırmasıdır. Bəli, 90% deyərdim ki, elə onun səbəbinə oldu məğlubiyyət. Amma yenə də Türkiyə millisi əzmkar oyun göstərdi, amma məğlubiyyət elə bir şeydir ki, qaçılmaz oyun. Artıq oyunun da sonu məhz belə alındı. Yenə də komandaya uğurlar arzuluruq. Biz nə deyə bilərik bunu artıq? Sözsüz, əlbəttə ki, hər birimiz istərdik ki, qalib gəlsin. Amma bu futboldur, idmanda hər zaman qələbə də var, məğlubiyyət də var. Bu baxımdan da elə azarkeşlər növbəti illərdə artıq deyək Türkiyə millisinin uğurlarını gözləyəcəklər və qeyd edək ki, belə maraqlı oyunlar da davam edir. Bəli, İtaliya millisinin də həmçinin məğlubiyyəti üçün və ki, o istəyirdi ki, 2022-ci il dünya çempionatında iştirak etsin. Çünki o iştirak etsəydi, artıq 4-cü il səhv etməmsə dünya çempionatında iştirak edib rekord yeniləyəcəkdi. Çünki İtaliya millisi 2018-ci il Rusiya dünya çempionatında da iştirak edə bilmədi, elə playoff mərhəsində. Onda da canlıcı bu fon xeyli üzüntü yaşamışdı, sarsıntı yaşamışdı. Bu ildə elə həmin situasiya davam etdi. Rəsul, keçək təqvimə, çünki bilirəm ki, təqvimi xüsusi hazırlaşmışsan. Sevdiyin idmançılardan birinin bugün doğum günüdür. Buyur. Vladimir Klitschko'nun bugün doğum günüdür, dünyaca məşhur boksusu. Ümumiyyətlə, Vladimir Klitschko, Vitali Klitschko hər iki qardaş boks aləmində tanınmış və onların artıq bir dövrü də olmuşdu 2006-2015-ci il ərzində. Həmin o 9 il, artıq 10 ilə yaxın dövrdə boks aləmində belə bir deyim var idi, məsələn, Klitschko dönəmi. Bu adla da, bu özünə məxsus dövrləri də seçilmişdilər. Əslində, səbəbsiz deyildi, əlbəttə ki. Səbəbsiz deyildi, əlbəttə ki. Vitali Klitschko hətta keçən il bizim televiziyamızın da qonaq olmuşdu, yadda düşürsə. Yəni, Vladimir Klitschko-nun qardaşı. Vladimir Klitschko ümumiyyətlə 69 oyunda 64 qalibiyyət əldə edərək rekord göstərəcək rekordlara imza atıb və 54-ü isə onun nokautla həyata keçirib və nəticələnib və onun sətəpənəmsə yox, elə 5 məğlubiyyəti var. Cəmi 5 məğlubiyyəti olub Vladimir Klitschko-nun. Hər iki qardaş aralarında 5 yaş fərqi olsa da, kiçik qardaş daha çox uğurlar nailiyyətlər əldə edib Vladimir Klitschko. Və Vitali Klitschko isə 47 oyun keçirdib boks aləmində və 45-ini qalibiyyət, o 45-i isə nokautla nəticələnib və 2 məqlubiyyəti olub. Hər iki boksçu, mən deyərdim, tarixi bir iz qoymuş, yenə də deyirəm, 10 ilə yaxın onların üçün Klitschko dönəmi deyilirdi həmin o iki qardaşın uğurları, nailiyyətləri. Vitali Klitschko 2013-cü ildə kariyerasını bitirib, 2017-ci ildə isə Vladimir Klitschko kariyerasını bitirib. Və hər iki idmançı Ukraynalıdır. Qeyd edək ki, Qazaxıstanda dünyaya göz açsa da Ukraynalıdır və öz ölkəsi təmsil edir. Bəli, Ukraynanı dünyada təmsil edən ən məşhur idmançılardan biri də ətraflı şəkildə məlumat verdiyin. Görək, əməkdaşımız hansı məqamlara aydınlıq gətirəcək? İbrahimin sujetini izləyək. Klitschko haqqında çox maraqlı sujetimizi izlədi. Hazırda düşünmürəm ki, o ad gününü keçirsin, yəni belə bir təlaş içərisində olsun.
Bir neçə gün əvvəl də mən şəkillərini gördüm, cəbhədədir, çünki müharibə şəraitindədir ölkəsi və biz əslində idmançıları cəbhədə yox, ringlərdə məşqçi kimi görmək istəyirik və istənilən halda əgər vətənin müdafiəsindən söhbət gedirsə, əlbəttə ki, titulundan asılı olmayaraq bütün idmançılar da öz tövsiyələrini, öz əməklərini verməyə çalışırlar, eləcə də Kliçko qardaşlarını qeyd edə bilərik və hazırda da vətənin müdafiəsindədirlər və gündəlik də biz bu haqda xəbərləri mediada görmüş oluruq. Rəsul, başqa xəbərlərə toxuna bilərik. Əslində maraqlı qonaqlarımız var. Düşünürəm ki, həyəcanlı qonaqların gəlişini gözləyirik. Bəli, gözləyirik və ondan sonra isə istərdim boks haqqında süjeti izlədik, videorolik izlədik. İstərdim indi daha bir idman növünün haqqında məlumatımız olacaq. Əslində tamaşaçılarımız məncə diqqətlə izləsinlər. Çünki əzizlər, çox uğurlu idmançılarımız birazdan studiyamızda olacaqlar. Onlar haqqında maraqlı məlumatları təqdim edəcəyik. Odur ki, video çarxımızı izləyək. Rəsul, əslində Azərbaycan torpağı cəngavərlər, igidlər yurdudur və xüsusən deyilə bayram günlərində hələ qədimdən ənənə idi dədələrimizin, babalarımızdan bu ənənə bizə qalıb ki, güləşçilərimiz qol qaldırıb güləşərdilər meydanlarda, öz güclərini göstərərdilər. Bu ənənə yaşayır, əlbəttə ki, daha müasir şəkildə, daha fərqli formada artıq güləşçilərimiz Dünya Avropa Çempionatlarında, mühüm beynəlxalq yarışlarda ölkəmizi layiqincə təmsil edirlər və öz güclərini deyilə beynəlxalq yarışlarda göstərirlər. Bəli, mən də sənə başlayıram. Ümumiyyətlə, güləş çox zəngin ənənələrə sahibdir ölkəmizdə. Və o ənənəni davam etdirən, əziz dostlar, güləşçilərimiz var. Onlar hazırda studiyamızdadır və gənc güləşçilərimizi istərdim dəvət edək. Nihat Məmmədli, Avropa çempionu. Nihat, xoş gəlmişsiniz. Xasay Həsənli, Avropa çempionu. Həsən Əliyev, Yunan Roma güləşi üzrə yığma komandanın böyük məhkisi. Nihat, istərdim, burada çəkilirəcək. Xoş gəlmişsiniz. Və idmançılarımızın çəkisi ilə başlayırıq. 65 kiloqram. Siz səhv etmirəmsə 60 kiloqramda idi çəkiniz. Buyurun. Salam, sabahınız xeyir. Xasay isə 77 kiloqramda. Səhv etmirəmsə, Xasay 79. Xoş gəlmişsiniz, Xasay. Yaxşı. Həsən müəllim, sonuncu dəfə bizim efirdə olanda siz 85 kiloqramı göstərmişdiniz. Amma səhv etmirəmsə, siz də 77-də hər zaman çəkidə vuruşmuşsunuz, mübarizə aparmışsınız. Xoş gəlmişsiniz, təbrik edirik sizi. Novruz bayramını yaşadıq, Novruz bayram həftəsini yaşayırıq. Bayramınız mübarək olsun. Necə keçir günlər? Gözəl keçiriz. Bizdə bayram, idmansın bayram kürsüdür. Kürsüdə qalib olmaqdır. Bir-iki gün bəzi idmançılarımız, evlənmə idmançılarımız var, onlara icazə verdik. Amma gənc idmançılarımız demək olar ki, bayram eləmirdilər. Bunların üçün ki, böyüklərin Avropa çempionatı var. Son bir həftə qaldı. Onlara kömək üçün idmançılarımız demək olar ki, gündə iki dəfə hər gün məşqlədilər. Həsən əbi, yəni bir gündə istirahət vermədiniz? Yox. Bu idmançılarımıza necə təsir göstərdi? Yəni bir gün istirahətsiz, yeni yarışdan da qayıtmışsınız, uğurlu nəticələr var, bunlar haqqında da danışacaq. İstərdim elə idmançılarımızın da bayram təbriklərini eşidək. Sağ olun, istəyirəm. Biz də ilk öncə də öz xalqımızın bayramına təbrik edirik. Onlara gələn illərdə uzun ömür, can sağlığı, daha da firavan həyat arzu edirik. Buyurun, sizin təbriklərinizi deşdə. Sağ olun, mirəm mən də sizi. Sağ olun dəvətiniz üçün. Sağ olun, bayram təbrik edirəm. Mən də sizi təbrik edirəm, xalqımızı təbrik edirəm. Daha gözəl günlər inşallah nəsib olsun xalqımız. Bax, bayram həftəsi yarışda olduz, məşqdə olduz, artıq növbəti yarışa hazırlaşırsınız. Bu sizə necə təsir göstərir? Ətrafınızda, dostlarınız, tanışlarınız, hər kəs dincəlir, istirahət edir. Yəni, bizim seçdiyimiz peşə budur da, idmandır. Yəni, artıq buna hazırsınız əvvəldən. Əlbəttə, yəni. Birinci dəfə deyil, yəni, axırıncı dəfə də olmayacaq. Yəni ki, buna psixoloji də hazırıq, mənlə də hazırıq. Həsən müəllim, bu zaman hər halda qidalarına da xüsusi diqqət yetirirsiniz ki, bayramdır, yəni mütləq çəkilərin gözləsinlər. Təbii ki, bizdə elə idmançılar var ki, hal-hazırda planlarımız olimpiya oyunlarındadır, 2 yıl sonra olimpiya çempionatı var. Onun üçün hətta demək olar ki, şirin soqlardır, duzlu yeməkdir, yəni bu xəmir yeməkləri bunlardan uzaqdırlar. Yəni bir idmançı 3 ildir bu qidalardan uzaqdır, qabağında dostları yer bu yemir. Böyük nəticələr üçün gələk hər kəsdən fərqli, hər kəsdən. Amma Həsən mənim, deyəsən, bir az yeyiblər, yəni çəkilərdə bir az dəyişiklik gördük. Bunlar da azdır təbii. Artımda. Yox, belə olmalıdır. Əslində,
Deyərdim, idmançılarımızın içində təşkisi azdır. Yəni, bir miqdar artırmalıdır. Çünki, belə deyək də, ümumi fiziki hazırlığı biraz artırmaq lazımdır ki, yəni, yeni çəkidir. Nihatda yox, amma Xəsayda yeni çəkidir. Xəsay keçən 72 çəkidə güləşib. Yəni, biraz lazımdır. Çünki bütün idmançılar salır, o idmançıyla sənin uyğunluğun olmalıdır. Yəni, az çox görməyə, bu gördüyünüz çəki çox deyil bunların əksinə. Yəni, normal standartlara uyğun hesab olunur. Bu baxımdan da isə mən düşünürəm ki, çox sərt qanunları olan məşqçisiniz. Məndə belə bir təsir bağışladınız. Elə olmalıdır, çünki yenə deyim, mən özüm yeni idmanı bitirmişəm. Yəni, uşaqlara da mən özləri bilirlər, mən dost qardaş kimiyəm. Çünki idmançı hiss edəndə ki, məşqçi onun xeyrinədir, məşqçi onun gələcəyini düşünür, məşqçi onun nəticə verməyini düşünür. İdmançıya o sərt qanunlar çox rahat qəbul edir. Bir də var ki, bir idmançı bilər ki, bu adam bunu istəmir. Yəni, bildiniz necə? Yəni, sərt nə qədər sərt olsam da, insanlar daha yaxşı bilərlər, onlar deyərlər. Yəni, nə qədər sərt qanun olsa da, onu qəbul etmək asandır. Çünki sonda gözlədilər ki, bax, getdilər, Avropa çempionu oldular. Sərt qanunların nəticəsidir. Sərtdinə bir çobu çıxır, yəni, disiplin, idmançının disiplini olmasa, yəni, bu nəticələr verə bilməzdir. Nizam, intizam, qayda, qanun mütləqdir ki, idmançı uğur əldə etsin. İdmançının özü üçündür. Bu son Avropa çempionatından ümumiyyətlə, əvvəl təlim məşqlər necə davam edirdi? Məşqlərdə necə təsir bağışlayırdınız? Ümumiyyətlə, qələbə qazanacağımıza inanırdınızmı? Biz, yəni, təlim məşq toplantılarımız yaxşı şəkildə iştirak edirdim. İştirak edirdik. Bakıda da təlim məşq toplantılarımız oldu. Gürcistanın Bakıran şəhərində də təlim məşq toplantılarımız oldu. Yəni, yarışa özümüzü tam hazır hiss edirdik və yarışı gedəndə də qələbə üçün gedirdik. Şükürlərdə qələbə qazandıq. Əlbəttə ki, o qələbədən geniş şəkildə Rəsul danışacaq, çünki çox uğurlu bir nəticədir gənclərimiz üçün. Və elə Xəsayın da danışdığı o yarışlardan onun güləş performansını özündə əks etdirən görüntülərimiz var. Gəlin birlikdə izləyək. Bax, Xəsay, elə yeri gəlmişkən elə final görüşü izlədik sənin Gürcistanlı idmançı ilə. Elə bu görüşdən danışmağını istərdim. Ümumiyyətlə, rəqibində nə hiss edirdin? Məğlubiyyətli, yoxsa qələbəni hiss edirdin? Bu görüşdən bağlı öz təsir təsiratlarını bölüşərdim. Mən finala çıxanda rəqibinlə biz Gürcistanda təlim məşq toplantısında olmuşduq yanvar ayında, ilin başlığında. Mən o rəqibinlə Gürcistanda məşqlərdə çox rəqib olmuşduq, işləyirdik bir yerdə. Mən artıq o rəqibin bütün zəif yerlərin, nə fəndi yaxşı eləyir, parterin, parter vəziyyətində hansı fəndləri eləyir, parter vəziyyətində müdafiəsi necədir. Mən bu rəqibi analiz eləmişdim. Özümdə inan var idi ki, elə bil ki, hansısa bir Azərbaycanlı idmançı ilə görüşürəm, güləşirəm. Yəni ki, rəqibi çox yaxşı tanıyırdım və bu da xarici ölkələrdə təlim məşq toplantısının bizə verdiyi xeyri ki, rəqiblərimizi tanıyıb və yaxşı analiz edib qələbə qazanırıq. Xəsay, amma yarın final görüşü deyirsiniz ki, ən çətin keçən görüşü idi. Kim idi rəqibiniz? Bəli, düz vurğuladı. Mənim serb idmançısı idi. Rəqib biraz qapalı güləşirdi. O da mənim biraz çətinlik yaratdı və mənim orada öz səhvimdə oldu. Mən parterdən yararlana bilmədim. Əslində, mən işi parterdə həll eləməli idim. Orada bir balaca səhvim oldu. Parterdə yararlana bilmədim və svatka uzadı və bir dəqiqə yarım qalmış mən rəqibi döşəkdən kənara çıxartdım və ondan sonra rəqib artıq səhvlər eləməyə uzurdu, səhvlər eləməyə başladı və mən növbəti xalları aldım. Nihat, siz isə yarışdan sonra müsahibənizi oxudum və bildirirsiniz ki, əslində, rahat keçdi görüşlərim. Bu, özünə əminlikdir, yoxsa yaxşı məşqlərin nəticəsidir? Nihatda belə bir fikir formalaşıb. Yaxşı məşqlərin nəticəsi deyərdim. Çünki məşqlərə çox zəhmət çəkdik, çox çalışdıq, yarışa yaxşı hazırlaşmışdıq. Rəqiblərimi əvvəzələn görüşməmişdim, amma görüşlərini izləmişdim, ona görə yaxşı analiz etmişdik. Həsən müəllim özü də rəqiblərdən qabaq tövsiyələrini verdi, ona görə güləşəndə də onların artıq nə eləcəyini bilirdim. Ona görə daha rahat keçdi görüşlərim. Əslində, bu sizin kimi gənclər üçün, Həsən müəllim, çox böyük uğurdu, çox böyük nəticədir Azərbaycan idmanı, Azərbaycan güləşinin tarixində. Yəni, bu baxımdan düşünürəm ki, həmin anda da idmançılardan xoşbəxti yox idi və ilk sevincinizi, məsələn, kimlə bölüşdünüz, kimə zəng elədiniz və yaxud ilk o təsiratlarınız maraqlıdır? Buyurun, Həsən. Mən daim öz qardaşıma zəng elədim. Biz qardaşımla elə bil ki, bir adamıq.
Yani ne olur, elə kardeşimle hiç önce bölüşürüm, kardeşime zeng elədim birinci. Ben de elə kardeşimle, çünkü ben güreşe de elə kardeşim sayesinde gelmişim. Benden önce o gelip, yani ondan sonra mənim məsləhət görüb gelmişim. Onunla birinci danıştım, sonra artık ailemle, yaxınlarımla. Aslında güləşə gəlməyinizi məsələn qeyd elədiniz. Bir çox idmançılarda görürük ki, bu ailə ənənəsi olur, davam etdirir. Sizdə qardaşınız idmançıdır. Hasay bəy, sizdə ailədə idmançı olubmu? Mən atamla şəxsi müəllimim dost olublar və bizə müəllimim qonaq gələndə mənimlə qardaşımı görmüşdü. Atamdan bizi onun yanında göndərməyin xahiş eləmişdi və beləcə bizi də idmana başlamışıq. Həsən bəy, çox uğurlu, yəni bu Avropa çempionatında uğurlu nəticə əldə etdi Azərbaycan komandası və ilk beşlikdə yer aldı, Avropa çempionu oldu. Bu baxımdan, yəni istəyərdim elə görüşləri, bu yarışın nəticələrini siz şərh edəsiniz. Çünki ən çox elə əmək olan insanlardan biri siz məşqçi komandasıdır. Şimdi biz idmançılarımızdan bu, deyim, bu böyüklərin Avropa çempionatı olduğu üçün biz tam komanda, tam heyətin gedə bilmədik. Çünki bizdə bəzi seçkilər ki var, onlar gənc olmalarına baxmayaraq böyüklərin Avropa çempionatına planlaşdırmışdır. 10 seçkidən 6 seçkidən iştirak etdi yarışda. 6 seçkidən 5 idmançımız medal verdi. Yəni bu da böyük bir nəticədir. Yəni idmançıların çıxışı yüksək qiymətləndirən mən öz idmançı kimi, məşqçi kimi idmançıların çıxışını 1-2-3 seçimiz, 55 seçimiz zədəli idi, bu səbəbdən apara bilmədik. Yəni 55-imiz olsaydı, 67-70 seçlərimiz boş oldu. 72-də başqa idmançımızı daha belə deyim də, yəni bir nömrə idmançımızı Avropa çempionu güləşdiyi üçün apara bilmədik. Onlar da olsaydı, mən belə başa düşürəm, yəni ki, komandamız çempion ola bilərdi. Yəni biraz ondan biraz kasad oldu, çünki Avropa yaxın olduğu üçün, biz bir ay ara olduğu üçün biz o idmançıları apara bilmədik ki, zədələnə bilər, yolda yorula bilər. Çünki bildiyiniz kimi biz ən azı 2 samolyot dəyişirdik gedəndə, yol var, sonra biraz başqa yerdə yaş, avtobusdan getməli olduq. Yəni bunları nəzərə aldıq, biz Avropa çempionatı böyüklərin daha mühüm olduğu üçün biz onları apara bilmədik. Ümumi komandanın belə deyim də, yəni çıxışından məşqçi korpusu yəni, razıdır, biz özümüz orada, Öyşən Məmlən oradaydıq. Yəni çıxışlarına baxdıq. Yəni sözün düzü mən idmançılarımızdan bu çıxış gözləmirdim. Nəyə görə? Çünki Nihatın hardasa 4-5 ay zədəli oldu, məşq edə bilmədi. Hasan yeni çəki dəyişməsi, Ziyanın tam hazır olmaması, yəni ikinci yerə çıxan idmançımızın bu nəticəni gözləmirdim. Amma şükürlər olsun idmançılarımızın, bayaq idmançılara sualı verdiniz. Mən həmişə deyirəm, özüm də güləşən vaxtı idmançılar da indi hazırdır. İdmançı zalda zəhmətini maksimum dərəcədə yarış belə asan da olur. 10-0, iki idmançımız ikisi də vaxtından əvvəl nəticə qazanır. Çünki o zalda çəkilən bəhrədir, zalda çəkilən əziyyətdir, zəhmətdir. Gürcüstan uzborunda idmançılarımız yüksək səviyyədə çalışdılar. Nihat yox idi, zədəli idi. Ziyanan, Xasay o yarış şeydə var idi, böyüklərin məşq toplanışında. Yəni zəhməti, idmançılarımızın zəhmətini mən bələdəm, çünki onların içindəyəm, onlarla yaşayırıq. Biz ailədən çox idmançılarımızın yanında oluruq. Bildiyiniz kimi bayramdır, idmançılarımız yarısı zaldadırlar. Bizim çəkişə gəlmişik, zaldıra bilməmişik. Yəni bayram bizim sizdə yəni, yarışda medalımızdır. Yəni idmançıların zəhməti maksimumdur, zəhməti lazımı qədər olanda belə nəticə olur. Gedirsən Avropa çempionatının finalını 10-0-dursan. Həsən bəy, məsələn, o getdiyiniz məkanda da o rahatçılıq, təşkilatçılığın yüksək səviyyədə olması da düşünürəm ki, həm psixoloji baxımdan idmançılara təsir göstərir. Yəni bu baxımdan istərdim elə bu çempionatda həm təşkilatçılıq baxımından qiymətləndirərsiniz. Necə təşkil olunmuşdu? Ümumiyyətlə indiyə qədər yəni bir çox yarışlarda da iştirak etmisiniz. Ən yüksək səviyyəli təşkilatçılığı hansı ölkədə görmüsünüz və yaxud ən zəif təşkilatçılıq baxımından hansı ölkənin adını qeyd edə bilərsiniz? Baxın, mən belə deyim, tam səmimi deyirəm, bunu dostlarla danışana deyirəm, idmançılarımızı təsdiqləyər. Başqa idman mütəxəssisi təsdiqləyər. Bir çox yarışda olmuşuq. Dünyanın demək olar ki, bütün demək olar, çox idman yerləri harada var. Amerikadan tutmuş, Avropanın bir çox yerində olmuşuq yarışlarda. Mən Azərbaycanın təşkil, həqiqətən vallahi deyirəm, Azərbaycanın yarış təşkil elədiyi üçün yarış təşkil görməmişəm. Yüksək səviyyədə olur. Yəni biz də özümüzdə yarışda olmuşuq. Mən Avropa çempionatı Bakıda olmuşam. Avropa oyunları olsun, başqa idmançılar da olsun, yəni başqa ölkələrlə danışırıq. Yəni tam səhmimi deyirəm, bunu bəzən elə bilər ki, biz mən tam səhmimi danışmağa xoşlayıram. Çünki səhmimiz ona deyirəm, çünki səhmimiz dediyimiz vaxt düzəlir. Deməsə səhvlərimiz düzələ bilmərik. Biz səhmimizi yaxşı göstərək deyək ki, hər şey yaxşıdır, olmur. Təkmilləşmək üçün səhvlərimizin üstə işləməliyik elə. Olsun kanalımız, olsun zalımız, olsun ailəmiz. Ailədə uşağa səhv edən söz deməsən, uşaq sabah başqa bir səhv edir.
Onun için ben tam həm səmin deyirəm. Çünkü bizim yarış təşkilatı çok yaxşı olur biz ölkəmiz. Təbii ki, Fransası olsun, Almanyası olsun, Macaristan'a gedirdik, Macaristan'a. Çünkü idman yarışları olan ölkələr yarışların təşkilini daha rahat edilir. Biz yaparlar elə yarışdır. Bəzən elə, məsələn, mənim lisensiya almağım, ala bilmədim 2016 Olimpiyadasına. Salmışdılar dünyanın o başına, getdik hava durumundan samolyot düşə bilmədi, yarışa gedirdim, yarışa güləşə bilmədim. Hansı ölkədə idi bu? Mongolistan. Yani yarış belə deyim də, belə loru deyim, yarış Mərdəkandadır, biz Bayıldan gediriyoruz. Profka, Tıxas, getdi yarışa zıtanmadık. Ama bəzən o, yarışı keçirən ölkələr ki bilir, məsələn Macaristan, Fransa, Azərbaycan, bu yarışlara da təcrübəsi var. Onu elə komple şəkildə edilir ki, idmançı çox yolda yorulmasın, manşurtda, avtobusda yorulmasın. Yani ya rahat olur, otel seçimi olsun, yemek seçimi olsun. Yeməklər yerində yani yaxın olur. O da idmançı üçün çox çox böyük fərqdir. Bəli, bəli. Yani fiziki idmançı, həm psixoloji yorulur. Mən belə deyim də, idmançı buradan oteldən çıxır yarışa 5 dəqiqə çatsa çox rahatdır. Həm idman çox fikirləşmir, psixoloji yorulmur yolda 5 dəqiqə. Bir bax yarım saat, 40 dəqiqə, 1 saat, 2 saat biz yarışdan yol getdiyimiz vaxtlar olub. 30-dan 2 saat elə bil ki buradan Qubaya gəlsən yarışa. Amma cəb yenə qayıdırsan. Yani bu yol yorur idmançını. Həm psixoloji cəhətdən, həm manşurtda yorulur. Yani o şəkildə yani yarış keçirilən ölkələr ki var, bəziləri çox ucu təkminləşib, onlar daha da olur yani yarış keçirmək. Əlbəttə ki, bu da nəticələrə öz təsirini təbii göstərir. Bir də elə istərdim, deyəməsəm, mənim Paris Olimpiyadasında artıq 2 il qalıb. Bəs ora məşqlər necə davam edir? Ümumiyyətlə, siz bu cür qələbələrdən sonra orada necə təsir bağışlayacaqsınız? Orada hazırlığımız yüksək səviyyədə gedir, çünki Allah'a çox şükürlər olsun, yeni nəsil, yeni gənc nəsil yanında oturublar. Biraz az tərəf edirəm onlarımı, amma həqiqətən bu idmançılar Paris Olimpiyadına getməlidir. Cənab prezidentə vurğuladı, bildiniz kimi 2016 Olimpiyadası, 2020 Olimpiyadasında biraz bizim əksiklərimiz oldu. Çünki gənc nəsil bir qədər gecikdi, yəni çatdıra bilmədik. Bu da işin düz getmə məsələsidir. Yəni iş düz getsə, idmançılarımı çıxardı. Mən yani idmanı bitirip komandaya gələndə Rövşən müəllimlə ikimiz de bildiğiniz kimi idmanı yeni bitirmişik. Biz komandaya gələndə planımız da oydu. Yani planımız belə deyək, bütün federasiyalar, bütün idman qurumları planı onu götürməli ki, 4 il sonra bu idmançılardan kim gələ bilər? Yani bildiğiniz kimi bu olimpiya çıxılı götürülür. İdmançının hazırlığında olimpiyadanın yekun olimpiyadadır. Yani biz onu götürməliyik, biz onu götürüb planlaşdırmalıyıq ki, biz yeni nəsil gətirə biləcəyik, yeni nəsil kimləri gətirə bilərik? Yeni nəsil gətirmək üçün necə eləməliyik, nə tər eləməliyik ki, bizim bu yeni gənc nəsil, yəni bu olimpiyada iştirak eləməlidir. Onun üçün də doğru proqram, doğru məşqçi, doğru qidalanma və doğru... Hamısı mütləq şəkildə kompakt və doğru şəkildə olmalıdır ki, idmançı, yəni idmançı öz də bilər, mən özüm də idmançı olmuşam. İdmançı idmançı olduğu vaxtı yaxınının toyunda belə iştirak eləmək bəzən olmur. Mən qaraşımın toyunda 1-2 saat olmuşam. Yani bu yani her şeyden imtina edir idmançı bu ki idmanın, uğurlu idmanın, nəticələr elde etsin. Yani bu yolu budur. Nəticəsi budur. Çünkü idmançı adi biz mən idmançılara deyirəm, idmançılara deyirəm. Yani gedib adi oturup bir yerdə restoranda çörək yeyəndə də elə restorana getməlisiniz ki, bu sizə uyğun restoran olmalıdır. Həm səviyyə baxımından, hər məqama diqqət yetirmək lazımdır. Səviyyədə. Məsələn, mən düşünürəm ki, elə bu cür gəncləri seçmək üçün çempionatlar da, yarışlar da mütləqdir. Azərbaycan çempionatı olsun, müxtəlif yarışlar olsun və sizin idman növü ilə yanaşı ölkəmizdə digər idman növləri də əlbəttə ki, inkişaf etdirilir və müəyyən yarışlar, tədbirlər keçirilir və bizim də elə bodybuildinglə bağlı, ölkəmizdə keçirilən tədbirlərlə bağlı maraqlı bir süjetimiz var. İzləyək, daha sonra qonaqlarımızla söhbətimiz davam edəcək. Bəli, əməkdaşımız Sahib Mehdilinin sujetini izlədik və bodybuilding və fitnessdən əsaslı məlumatlar əldə etdik və bu sujetə görə də sahibə təşəkkürümüzü bildiririk. Mən istərdim elə idmançılarımızdan sual verəm ki, məsələn, Nihat Qaxasay, sizin bəs digər hansı idman növünə marağınız var, digər hansı idman növünə məşğul olursunuz, həvəskar kimi, yəni biz, istərdim bu barədə danışırsınız. Biz ən çox, yəni... Üçüncü günlər elə adətən olur, məşq günlərində futbol da oynayırıq. Yəni biz futbola çox marağım var, mənim də. Futbol heç də, futbol deyərdim. Yəni məşqdən sonra istirahətiniz futbol oynamaqdır, hər halda Nihatda da belədir. Hə, futbola çox marağım var. Məsələn, azarkeş olduğunuz bir komanda varmı? Məndə yəni, Chelsea futbol klubudur. İngiltərənin Chelsea futbol klubu. Ora yəni, uşaqlıqdan barit edirəm. Ölkəmizdə də Xəzərlərin kənara barit edirəm.
Ama efsane olsun çok kolay artık yok. Böyle. Ben sizin ne hatırlarda? Manchester United batıyorum. Aslında aslında rakipler sizden. Ülkemizde de Karabağ batıyorum ben. Çok güzel. Esen abi sizin de futbolu sevdiğinizi eşitmişik. Yok. Sevmemişsiniz. Evet. Bəs xüsusi sevdiğiniz və yaxud elə zaman ayırdığınız hansısa bir idman növü var mı? Elə mən belə başa düşürəm, sevdiyim və güləşdi başqa idman növləri. Həm nə baxıram, nə bir şey. Mənim elə həyatım güləşdi. Həqiqətən. Yəni, mən güləşən vaxtda heç bu qədər güləşə baxmırdım. İdmançılarımızın o kimlər, rəqibləri, kimlərdə onlarla məcbur şəkildə, yəni idman istəməsən belə baxmalısın. Çünki idmançılarımızın rəqiblərini bilməliyik, kimlərdir, nə eləyir. Nəyə rahat gedər, yəni analiz eləmək üçün biz bu idmançılarımızın rəqiblərinə baxırıq. Yəni xüsusi bir idmana marağım, basketbola biraz baxıram əvvəldən, yəni Amerika basketboluna, yəni orada maraqlı olur. Bir də başqa fikirləşirəm, marağım olduğu idman növü yoxdur. Məsələn, biz güləşi bu qədər sevməyinizə rağmen biraz erkən tərk elədiniz, yəni məşqçiliyə getdiniz. Bunun hər halda bir xüsusi səbəbi var idi. Bu mənə yaralı yerimdir. Həm zədəb səbəbindən. Mənim 2007-ci ildə boynum zədələndi, çox ciddi zədə aldı. Sonra güləşən, elə 2007-ci ildə mən güləş yeni başlayırdım. Çünki 2006-cı ildə Avropa ikincisi olandan sonra yeni bir gənclərdə idmançılarımız indi olduğu yaşda, yəni yeni kariyera başlayan vaxtı boynum ciddi zədələndi. Malicə eləyə-eləyə federasiyamız göndərdi, Almanya olsun, Amerika yarışdaydıq, orada da baxdılar. Yəni, Türkiyədə neçə dəfə müalicədə oldum. Artıq son illərdə yaş da keçir, çəkdi, qalxır, o yırtıq əmələ gəldi. Yəni, yırtıq oldu, bu qolum quruyurdu güləşən vaxtlar. Axır vaxtlarda zədə səbəbi mənə narahat edirdi. Ona rağmen güləşmək istəyirdim. Mənim idman kariyeramda, yəni belə deyək, böyük idmanda 10 il olan vaxtda mən o, biraz pis çıxır o, məşqçilərin biraz doğru yanaşmaması, doğru... Mən 3 dənə xarici, yəni gəlmə idman məşqçi ilə çalışmışıq. Birinə öyrəşmişik, bir az o səhv edib, bir az bu səhv edib. Bizim karyeramız məhv oldu, getdi. Hələ bu nəticələr verməmə rağmen. Röşən bunlarda dərdləşirik. Valla, baxırıq ki, bizim idmançılarımıza nəsə yanaşırıq. Biz idmançılarımızla necə davranırıq? İdmançıların özü, yəni onu deyə bilərlər. Onlar bizə necə davranırdı, onlar bizə necə çalışırdı. Yəni, biz idmançılarımızın nöqtəyə qədər səhvlərini başa salırıq ki, burada əyəqli belə qoyub, belə qoysam belə daha yaxşı olar. Amma belə deyilək, məşqə verirlər, məşq eləyin. Yəni, yenə deyəm, bu da nə qədər danışmasaq da, yəni bu, mənim idmançım məndən belə tam səhmidir, mənim idmançım məndən yaxşı etsin istəyə bilməz. Bunlar bilirlər ki, mən onlar, yəni öz balacaları, öz balaca qardaşım kimi idmançılarım deyiləsi var ki, mənlə yaşdılar böyüklərimizdə, onlar qardaş kimi. Bunlar necə deyim, bu adam çempion olur, mən düşürəm, biz oturum, ağlayıram. Bunu heç kim eləyə bilməz, heç kim istəyə bilməz. Bu mənim idman, bu güləş mənim həyatımdır, güləş necə deyim, mən buna iş üçün baxmıram, bu işdən keçir, o gün başqa təşkil edirəm. Özüm arada oturum, özüm analiz edirəm, deyirəm, bu iş də öyle. Bu sevgidir. Tam başqa bir şeydir, valla həqiqətən deyirəm, mən güləşən vaxtı güləşi bu qədər sevmirdim, nəyin ki indi. İndi tam başqa olub, həm pisi necə, zala baxıram. Elə idmançılar var ki, adam baxır, fərəhlənir, baxıram, aşağı vestə var, yuxarı vestə var. İdmançılarımız günə-günə inkişaf edirlər, böyüklərə gəlirlər nəticə. Və getdik, 2 dənə çempion verir, 2 dənə, 2-ci yer, 3-cü yer verir. Bu, bizim nə deməkdir? 130 kilo olmuyor, 3-cü yer oldu. Azərbaycanda 130 kilo olmuyor. Yəni, biz legioner olub həmişə gətirmişik, yəni məcburi şəkildə. Çünki olmayandan sonra gətirməlisən, komandaya xal vermək üçün, medal vermək üçün. Bu günlər mənim 130 kilom hazırlaşsın, tam otursun, mən biləyəm ki, böyüklərin yarışında medal verir. Mən heç o legioner də lazım deyil. Özümün ki, 130 kilo bu günləri medal verir. Keçən Mirdə dünya çempionatında 2-ci oldu, bu illəri U23-də 3-cü oldu. Yəni, bu iş gedir də, yəni yüksək səviyyədir, Allaha çox şükür. Biz bu işin içindən çıxmışıq, bu işi bilirik və bu iş üçün can yandırırıq. Yenə deyirəm, sevgi, zəhmət, əzimkarlıq sonunda gəlib belə gözəl medallar olur. Məsələn, sizin bu əzimkarlığınız, bu işgüzarlığınız əlbəttə ki, bütün komandanın, heyətin, bütün məşqçi heyətinin nəticəsi gözəl qələbəni gətirdi və Azərbaycan dövləti də sizin qələbənizi əlbəttə ki, yüksək səviyyədə dəyərləndirdi və sizin Prezident İlham Əliyevlə görüşünüz oldu, idmançıları qəbul etdi. Düşünürəm ki, bu idmana verilən ən böyük diqqət və qayğı idi və sizi yeni qələbələrə əslində ruhlandırır bu görüş. Hansı təəssüratlarla ayrıldınız? Biz sözünü gözləmirdik bu görüşü, çünki
bildiğiniz gibi bugün dünyada vəziyyət çok böyle üretken değil. Hem biz yeni müharibədən çıkmışıq, yeni qələbə kazanmışıq. Biraz belə deyim də, ölkə başçısının, bir tane prezidentin biraz daha orada üstünlük verməsi, daha biraz bir növ elə bir ki, idman biraz, yəni həmişə idman cənab prezidentin özü, Olimpiya Komitəsinin prezidenti həmişə özü sürəkli diqqətdə, idmanımızı diqqətdə saxlayıb. Bir növ bu bizim üçün həm stimul həqiqətən biz gözləmirdik, çünki stimul oldu ki, demək ki, idmançılar həmişə göz önündədir, həmişə diqqətdədir. Yani birden bire deyirlər ki, cənab prezidentlə görüşürsünüz, bizə fərqli gəldi ki, ya doğrudan mı? Bəzi proseslər var, bir gün əvvəl onları keçdik. Yani görüşdə cənab prezident deyir ki, mən sizin dəstəyəm, sizin yanınızdayam, biz sizə nə lazımdır edirik, siz də bizim bayrağımızı yüksəldin. Və ən əsası, özü cənab prezident oturub bizim yarışlarımıza baxır. Yani bu idmançılarımız için daha yaxşı, diğerler idmançılarımız için bu üstün oldu. Yani 18-19 yaşında idmançı gelip cənab ölkə başçısına görüşməyi, bu böyük bir sistem oldu, özləri də gözəl bilirlər və böyüklərə gəlib, böyüklərə nəticə verib prezidenti, yəni böyüklərə nəticə verib prezidentin tanımağından 18-ci tanımaq çox fərqli bir şeydir. Yəni bu gənc idmançılardır, bu lazım daha böyük sistem oldu ki, ölkə başçısından görüşürlər. Əlbəttə ki, elə təsiratlarını da öyrənək, necə keçdi görüş, ümumiyyətlə, necə təsiratla ayrıldınız? Nihat, buyurun. Xoş oldu, bizə görə çox xoş oldu. Müəllimlə çox gənc yaşda ölkə başçısından görüşmək gözləmirdik biz də. Düşərgədəydik, müəllim bizə xəbər elədi ki, bəs prezidentlə görüşəcəyik. Həyəcan oldu biraz, açıqsız. Bəlkə xüsusi prezident İlham Əliyev vurğuladı ki, artıq Azərbaycan gəncliyi mübarizəyə qoşulduğu zaman qalib ölkəni təmsil edir. Bu da düşünürəm ki, elə oyunlarda da sizin o mübarizənizə birbaşa təsir göstərdi. Xasa, yəni döyüşəndə, hər dəfə rəqiblərinizlə mübarizə aparanda qalib ölkənin gəncləri kimi, idmançıları kimi mübarizə aparırdınız. Əlbəttə, yəni biz Cənab prezidentə vurğuladı kimi qalib ölkə idmançılarıyıq. Yəni bizə münasibət əvvəlkindən nisbətən dəyişilib. Çünki artıq biz dünyaya biz öz gücümüzü göstərdik. Biz öz torpaqlarımızı geri aldıq. Bu da bizə idmanda yəni düşmən xalqın görüşəndə biz artıq onlara qarşı rahatıq. Biz döyüş meydanında qalib gəlmişik. Güləş meydanında da qalib gəlirik. Amma uduzanda da yani əsas meydanda qalib gəlmişik. Evet. Bu idmandır çünki bir dəfə sən udarsan, bir dəfə rəqib uda bilər. Evet. Amma əsas biz döyüş meydanında qalib gəlmişik. Bir də bizə daha çox stimul verir. Bəli, həm də prezidentin o cür tövsiyələri təbrik ki, sizinlə görüşü sizdə də böyük bir məsuliyyət tələb edir və stimul yaradır. Ümumiyyətlə, Həsən müəllim, prezidentin tövsiyələrini necə həyata keçirəcəksiniz və prezidentin tövsiyələri necə təsir bağışlayır sizdə? Yəqin ki, bilərsiniz, ölkə başçısı Olimpiya oyunlarından sonra bir çıxış elədi idmançılar haqqında. Gənc nəslin olmamasından şikayətləndi. Çünki bu Azərbaycanda güləşdi, boksdu, cüdodu. Yani bu idman növləri bizdə həmişə olub, həmişə Avropa çempionları, dünya çempionları, Olimpiya mükafatı, Olimpiya çempionları bunlar olub. Bunun olmaması bir növ cənab prezident, yəni hara baxırsınız, niyə yoxdur siqnalını verdi. Və bugünkü gün 2 il keçməyib, 1 il, 2 il keçməyib. Bu günlə gənc idmançılarımızdan ikisi bu illər Avropa çempionatı üçün bizdə. Cəfərov Həsrət, Ülvi Qənizadə. Və burada oturan idmançılar da yəni, gəlib o böyüklərin Olimpiyaya 2 il qalıb, düşməlidirlər. Yəni, belə deyim, iş düzgün gedəndə bayaqlar mən öz kariyerimə girəyləndim. Çünki bu biraz axsaqlamalar oldu. O mənim nəticələrimdə yəni, öz bürüzə verdi, Rövşən məmin özü olsun. Yəni, iş düz gedəndə idmançı çıxır. Bu idmançı varsa, bu idmançı güləşirsə, bu idmançının zəhməti lazımı qədər çəkirsə, mən özümü çəkmirəm qırağa. O idmançı medal vermirsə, mənim də günahım var. Mən demək düz məşq verməmişəm. Mən düz yönləndirməmişəm ki, bu idmançı medal vermir. Həsən müəllim, əslində bütün idmançılarında belə bir idmançılar arasında söz var. Rəsul qeyd edirlər ki, arzun nədir deyən soruşanda deyirlər ki, dəst medal qazanmaq. Düşünürəm ki, bizim gənclərin də belə bir arzusu var və siz bir məşqçi kimi o dəst medalı sizə təqdim edəcək dünya, Avropa, eləcə də Olimpiya çempionu olacaq. Hansı gənclərimizin adını qeyd edə bilərdiniz? Bilirəm, yəni məşqçilər deyəcək ki, bizim üçün heç bir fərqi yoxdur, amma seçilən idmançılar əlbəttə ki var. Bayaq bir söz dedim, mən Olimpiya çempionu ola bilmədim də, yəni çox istəyirdim. Yəni bu
manyaklık dərəcədə istəyirdi. Yəni bu indi də bəzən yadıma düşür. Yəni çox halım çox pis dəyişir. Yəni mən qismət olmadı Olimpiya çempionuma. Dəst medal olmadı. Mənim Avropa dünya çempionum var, Olimpiya olmadı. Və bu gün şunu deyirəm, idmançılardan mən üstün varam. İdmançılara tam başqa cür baxıram. Bu idmançılar bu gün mənə deyir, "Müəllim, narahat olmayın, sizə Olimpiya medalını verəcəyik." Allah mənə qismət eləmədi. Bu idmançılarımıza qismət eləsin. Və böyük adlarını çəkməyin. Bu günlər 10 dənə idmançımız yəni böyüklərdədir və gənclərimiz var. Bəli. Yəni o idmançıların hər biri medal Avropa dünya Olimpiya çempionu olmalıdırlar. Yəni başqa yolları yoxdur. Yəni bu məşq bu proseslərdən keçirlər. Doğru yönlənib, doğru məşq eləsə hamısı olmalıdır. İnşallah bizim də hədəfimiz odur ki, ən tez halda 2 ildən sonra Olimpiya çempionu vermək. Çünki bildiyiniz kimi 20 il olacaq. 2004-cü ildə bizim Olimpiya çempionu Fərid Mansurov. Yəni bizdə Olimpiya çempionu bir nəfərdir. Yəni çalışırıq ki, gənc nəsildən əsasən 2024 Olimpiya çempionu vermək. Gerisi inşallah düzələcək. İnşallah. Ən yaxında olan yarış hansıdır? Ən yaxında olan yarış. Bu ayın bir həftə arzda 800 gün qalıb Avropa çempionatı və böyüklərin Macaristanda bu da peşdə. Ora gedəcək inşallah son günlərimizdə ayın 30-u biz çıxırıq yola. Biri mübarizə başlayır. Uğurlar arzu edirik sizə, bütün məşqçi heyətinə, bütün idmançılarımıza, gənclərimizə və sizin də bayaq qeyd elədiyiniz kimi biz də elə səbirsizliklə o medalları gözləyirik və növbəti qələbələrlə sizin studiyamızda qonaq etmək arzusu ilə təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, artıq verilişimizin son saniyələri yetişdi. Düşünürəm ki, çox maraqlı Rəsul bir söhbət oldu, çox maraqlı bir verilişimiz oldu. Tamaşaçılarımız bizim gənc çempionlarımızı gördülər və qeyd edək ki, gələn həftə iş həftəsi olduğu üçün saat 9-dan İdman Səhər efirdə olacaq. Növbəti efirlərdə görüşmək ümidi ilə sağ olun. Sağ olun.